Sentyabrın 17-si saat 23.15 radələrində Rusiya Sühməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri ordumuzun Ağdam rayonu istiqamətində yerləşən mövqələrin qarşısında səngərin mühəndis cəhətdən hazırlanması məqsədi ilə qazıntılar aparmağa cəhd göstəriblər. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Bölmələrimiz tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb, deyə məlumatda qeyd olunub.